Salam dəyərli şagirdlər. Bugün dəyər nəşirlərinin keçirdiyi blok sınağının 9-cu sinif 4-cü qrup fizika suallarına baxırıq. 61-ci sualda xatırlatmaq istəyirik ki, 4-cü qrup və 1-ci qrupların timin sisteminə uyğun olaraq sualları eynidir. Sadəcə sual nömrələri fərqlidir. A variantı üçün düz xəttlə bərabər sürətlə hərəkət edərək 2 saata 30 km yol gedən avtomobil 3 saata nə qədər yol gedər? Bu cisim 2 saata 30 km yol gedibsə, bərabər sürətləri gəldi. Demək ki, 1 saata gedir nə qədər? 15 km. Məsələ bizdən soruşur ki, 3 saata nə qədər yol gedər? Təbii ki, 3 saata gedəcək 45 km. Diqqət edək, 2-ci saat yox, 2 saata və 3 saata soruşur. Olacaq B bəndi. 62-ci sualda düz xətləri qət edən cismin sürətinin zamandan asılı qrafiki verilir. İlk 2 saniyə ərzində bu cismin getdiyi yolu hesablayın. Bu cisim bərabər sürətlə hərəkət etdiyi üçün istənilən zaman anında sürət dəyişməyəcəyinə görə gedilən yollarda eynidir. Yəni, sürətləri eynidir. Bu cismin sürəti 8-dir. 2 saniyə ərzində bu cismin getdiyi yol olacaq 16 metr. Yəni, S bərabər VT-dən. 63-cü sualda radiusu 20 cm olan çevrə üzrə bərabər sürətləri qət edən maddi nöqtə 20 saniyə ərzində 5 dövr edir. Bu maddi nöqtənin xətti sürətini hesablayın. Bilirik ki, xətti sürət 2πnr-dir. 2π dövrlər sayının tezliyi dövrlər sayından əlaqələndirsək 2π dövrlər sayı 5 dövr edib 20 saniyə ərzində radiusu 20 santimetr, biz metrə çevirdik, 0,2 metr. 1, burada qaldı neçə? 10. 5-i 0,2 vurduq elədi 1, onu da böldük elədi 0,3. A bəndi. Verilmiş radiuslu çevrə üzrə sadə əqrəbinin hərəkəti istiqamətində bərabər sürətlə hərəkət edərək hərəkət edən cismin fırlanma periodu 8 saniyədir. K nöqtəsini keçdikdən 10-cu saniyənin sonunda cismin sürətinin istiqamətini müəyyən edin. Sadə əqrəbi istiqamətində bu cisim fırlandı, gəldi. Bir də K-ya çatanda 8 saniyə keçdi. Məsələ bizə verib 10 saniyə. Demək ki, yerdə nə qədər zamanımız qaldı? 2 saniyə. Demək ki, bu cisim periodu 8-dirsə, hər 4-də 1 hissəni 2 saniyə hərəkət edir. K-dan A nöqtəsinə qədər 2 saniyə, A-dan B nöqtəsinə qədər 2 saniyə, B-dən S nöqtəsinə qədər 2 saniyə, S-dən yenidən K-ya qədər sərf olunan zaman 2 saniyədir. Yerdə qalan 2 saniyəni də K-dan A nöqtəsinə gəlir. Demək ki, A nöqtəsində sadə əqrəbi istiqamətində bunun sürət vektoru gördüyümüz istiqamətdə olacaq. Diqqət eləsəniz, saat əqrəbi istiqamətində deyir. Demək, olacaq A bəndi. 65-ci sualda qarşılıqlı təsirdə olan iki cismin kütlələri nisbəti verilib, qüvvələr nisbətini soruşur. Qarşılıqlı təsir sözü Newtonun 3-cü qanuna görə qüvvələr modulca bərabər istiqamətcə əksdirlər. Bərabər qüvvələrin nisbəti olacaq 1. Bərabər sürətləri qət edən 6 kg kütləli cismə təsirən sürüşmə sürtünmə qüvvəsinin qiymətini hesablayın. Bərabər sürətli hərəkət edirsə, bunun əvəzləyici qüvvəsi 0-dır. Bu zaman dartı qüvvəsi modulca sürtünməyə bərabərdir. Dartının qüvvəti qiyməti 12-dirsə, sürtünmənin də qiyməti 12 olacaq. 67-ci sualda. Qabda olan suyun sıxlığının onun həcmindən asılı qrafiki hansıdır? Həcmindən və kütləsindən asılı olmayaraq suyun sıxlığı 1000 kg böl kub metrdir. Demək ki, o kütlədən və həcmdən asılı deyil. Olacaq C bəndi. Ayın səthindəki cismə ay tərəfindən təsir edən cazibə qüvvəsi Fi 3,2 Newton-dur. Yer səthinə gətirilmiş bu cismə yer tərəfindən təsir edən cazibə qüvvəsini hesablayın. Demək ki, bu olacaq MRI. M, ayın səthindəki sərbəst düşmə təcili 1,6. Demək ki, bu cismin kütləsi
3 tam onda 2 böl 1 tam onda 6 olacaq 2 kilogram. Həmin cismə yer tərəfindən təsir edən qüvvə MJ yer yazarıq. 2 yer səthində sərbəst düşmə təcrübəsini 10 götürəndə eləyəcək 20 Newton. 69-cu sualda cisim müxtəlif üfüqi səthlər üzrə dartı qüvvəsinin təsirilə düzxətli bərabər sürətli hərəkət edir. Səthlərin sürtünmə əmsalları arasındakı hansı münasibət doğrudur? Demək ki, eyni cisim A, B və C səthində müxtəlif dartı qüvvələri ilə bərabər sürətli hərəkət edir. Az öncə dediyimiz kimi, bərabər sürətli hərəkətdə cismin dartı qüvvəsi onun sürüşmə sürtünmə qüvvəsinə qiymətcə bərabərdir. Demək ki, bu sürüşmə sürtünmə də olacaq mu m j. Kütlə eyni, j eyni. Mu nədən asılıdır? Sürtünmədən və ya dartının qiymətindən hal-hazırda. Baxırıq ki, ən kiçik dartı qüvvəsi 5-də, ən böyük dartı qüvvəsi C cismi səthində, ən böyük dartı qüvvəsi isə B səthindədir. Demək ki, F B böyükdür F A, o da böyükdür F C. Yəni 20-15. Sürtünmə də ona uyğun olaraq, yəni əmsalı çox olanın daha çox qüvvəyə ehtiyacı var desək, mu B böyükdür mu A, o da böyükdür mu C-dən. Harda daha kələkötürlük çoxdursa, demək ki, daha çox qüvvə ilə dartmaq lazımdır. Demək ki, ən kələkötür səth B-dir, sonra A-dır. Onlara nəzərən daha az kələkötür olan, nahamar olan yer isə C səthidir. B böyükdür A-dan, o da böyükdür C-dən olacaq D bəndi. Cismə təsirən dartı qüvvəsinin sürətdən asılı diaqramı verilir. Gücün ən böyük qiymətini bizdən soruşur. Bildiyimiz kimi güc n bərabərdir F üstünə əsasən F-dən və dən düz asılıdır. Ən böyük olması üçün hər ikisinin ən böyüyü lazımdır. Ən böyük nöqtə 0-dan ən uzaq nöqtədən V və F oxuna perpendikulyar çəksək ən böyük qiymətlər alır olacaq 2 nöqtəsi. 71-ci sualda tarazlıqda olan linç çəksiz linç qüvvədə 4 dəfə qazanç verir. Demək ki, bu qola L2 desək, yəni bu məsafəyə, bu məsafəyə də L1 desək, böyük qol L2, L1-dən 4 dəfə çoxdur ki, qüvvədə 4 dəfə qazanç verə bilir. Qüvvədə 4 dəfə qazanç verməsi üçün qüvvələr nisbəti 4-ə bərabər olmalıdır. Yəni, böyük qüvvənin kiçik qüvvəyə, böyük qüvvənin kiçik qüvvəyə nisbəti də böyük qüvvənin kiçik qüvvəyə nisbəti də 4 olmalıdır. Yəni, böyük qüvvə F1-dir. F1-in F2-yə nisbəti 4 olmalıdır. Kiçik qüvvəmiz 20-dir. Böyük qüvvə F1-i bizdən soruşur. Demək ki, F1 olacaq 80 Newton. 72-ci sualda. Düzxətli bərabər sürətli hərəkət edən verilmiş kütləli cismin kinetik enerjisinin zamandan asılı qrafiki hansıdır? Bərabər sürətli hərəkət olanda sürət zamandan asılı deyil. Eyni ilə y kinetik bərabərdir mv kvadrat böl 2-yə əsasən deyərik ki, kütlə sabit, sürət də sabitdirsə, kinetik enerji sabit qalmalıdır. Yəni, zaman keçici qiyməti dəyişmir. 73-cü sualda cismə onun hərəkət istiqamətində təsir edən qüvvə 15 metr yolda 75 joule iş görmüşdür. Bu qüvvənin qiymətini hesablayın. Eyni istiqamətli olduğu üçün A bərabərdir Fs yaza bilirik. Buradan da F bərabərdir A bölünsün S, 75 bölünsün 15. Bu da eləyən isə 5. 74-cü sualda. Kütləsi 9 kilogram olan cismi tərpənməz blok vasitəsilə 2 metr hündürlüyə qaldırılan fəhlə 300 joule iş görmüşdür. Tərpənməz blokun faydalı şəmsalını soruşur. Eta bərabərdir mj bölünsün f vurulsun 100%. Tərpənməz blok olduğu üçün ipin sərbəst ucu ilə yükün yer dəyişməsi eynidir. Yəni biz bunu mjh və ya fh yaza bilərik. Fh burada tam iş olur.
kütlesi 9J10, 2 metre hündürlüğe kaldırır. Tam işi 300 joul. Dolguna kadar 60%. Gəmidəki ekolot dənizin dibinə göndərdiyi sürəti 1500 metr saniyə olan ultrasəsi 6 saniyə sonra qəbul edir. Dənizin dərliyini saxlayın. Bilirik ki, həmin səs siqnalı həmin dərliyi bir gedir, bir gəlir. Yəni, iki dəfə qət etdiyi üçün biz səs lokasiyası zamanı S bərabər VT bölü 2 üstündən istifadə edirik. Sürəti 1500. 1500 də 3-ə vursaq olacaq 4500 metr. Yer dəyişmə istiqamətində təsir edən sabit qüvvənin gördüyü işin onun yer dəyişməsinin modulundan asılı qrafiki İki eyni ölçülü qablarda müxtəlif miqdarda su var. Hər iki qabın dibinə təsir edən hidrostatik təzyiqlər fərqi nə qədərdir soruşur. Göründüyü kimi bu hündürlük də H qədərdir. Demək ki, yekunu olacaq 2H. Buna B qabının hündürlüyü. Bu da A qabındakı mayenin hündürlüyü deyək. P, B, Rho, J, 2H. P, A isə Rho, J, H qədərdir. PB təzyiqindən PA təzyiqinin fərqini çıxanda olacaq nə qədər? Roje H qədər. O da olacaq B məndə. Neftin çənin dibinə göstərdiyi təzyiq 40 kilopaskal, çəndə olan neftin hündürlüyü hidrostatik təzyiqdən Neftin sıxlığını məsələ verib 800. 40-ı da 8-ə bölsək, inəcək 5 metr. Atmosfer təzyiqi bildiyimiz kimi barometrlə, barometr aneroidlə ölçülür. 80-ci sualda sistemin tarazlıqda olduğunu nəzərə alaraq ipdə gələn gərilmə qüvvəsini hesablayın. Buradakı bir nöqtəsindəki gərilmə 5 kilogram yük əmələ gətirir. 2 nöqtəsindəki gərilməni isə altdakı 4 və 1 kilogram, yəni 5 kilogram yük əmələ gətirir. İpin və 1-2 nöqtələrindəki kütlələr eyni olduğu üçün ağırlıq qüvvələri də eynidir. Qüvvə fərqi əmələ gəlmədiyi üçün bu blokdakı ip hərəkət etmir, yəni sükunətdədir. Ona görə deyirik ki, T nöqtəsində gərilməni isə ipdən asılmış 4 kilogramlıq yük, yəni 40 newton ağırlıq qüvvəsi əmələ gətirir. Demək ki, təcil olmadığı üçün elə bunun ağırlığına bərabərdir, olacaq 40 newton. Sərtliyi verib olan yay 40 newton qüvvənin təsiri ilə dartılır, yayda əmələ gələn potensial enerjini hesablayın. Kx kvadratı bölü 2 və ya F kvadratı bölü 2 K düsturuna görə dartan qüvvə 400 kvadrat edəcək 16 10 üstü 4 2 K 16'ını da 0,10'da 4'e bölsək. Burada da kilonewton verib 10 üstü 3. 16'ını 0,10'da 4'e bölsək eləyəcək 40. 10 üstü mənfi 3. Bu da 10 üstü 4. Topladığına qədər 400. Vektorial kəmiyyətdir. Ağırlıq qüvvəsi çəki hər ikisi. Cismə təsir edir. Ağırlıq qüvvəsi, B-si də vahidi newtondur. Hər ikisi dayağa və askıya təsir edir. Olur 2, olur 2, 13, 4. Bu da olur E-bəndə. Səksən üçüncü sualda. Mexaniki işin işarəsi cismə tətbiq olunan qüvvənin istiqamətindən asılıdır.
Yəni, buraya yazacaq 3. Cismə onun hərəkəti istiqamətinə tətbiq olunan qüvvənin görüləyiş müsbətdir. Cismə onun hərəkəti istiqamətində 4. Cismə onun hərəkətinin əksi istiqamətində tətbiq olunan qüvvənin görüləyiş mənfidir. Qüvvə cismin hərəkət istiqamətində perpendikulərsə olarsa, onun görüləyiş sıfıra bərabərdir. Demək oldu 3, 4, 1, 2. Rəqs periodu 5 saniyədir. Olan riyazi rəqqas 2 dəqiqə ərzində neçə dövr edər? Bildiyimiz kimi, period T böl N düsturundan dövr soruşur bizdən. Ola 24 dövr. 85-ci sualda 20 kilogram kütləli cisim tərpənən blokla bərabər sötlə qaldırılır. İpin sərbəst ucuna tətbiq olunan F qüvvəsini saplayın. Blokun çəkisi və sürtünmə nəzərə alınmır. Asılan yük 20 kilogramdır. Bunun ağırlıq qüvvəsi 200 newton. Blokun çəkisi nəzərə alınmadığı üçün bunun 2 dənə qolu var. 200 newtonun 100-ü sol qola, 100-ü isə sağ qola düşür. Səksən 6-cı sualda. Verilmiş yaydan. Verilmiş yay ödəmək ki, onun sərtliyi sabitdir. Demək, tətbiq olunan qüvvədə onun sərtliyi dəyişməz. Cismin kütləsini 4 dəfə artırsaq. Demək ki, yaydan yük astıqda onun elastikliyi ağırlıqla tarazlaşır və o KX-ə bərabərdir. Cismin kütləsini 4 dəfə artırsaq, onun mütləq uzanması da 4 dəfə artar. Olacaq 1-5. 5. Situasiya suallarının həllinə baxırıq. Kütləsi 200 qram olan cisim kerosinlə doldurulmuş qaba salınır. Cismin kerosinin içərisində üzdüyü müşahidə edilir. Cisim kerosinin daxilində üzürsə, cismin sıxlığı kerosinin sıxlığına bərabər deməkdir. Və üzdüyü üçün bildiyimiz kimi Arximet tarazlıq şərtindən MJ-yə bərabərdir. Cismin kütləsi 200 qramdır. Bu da oldu 0,2 kiloqram. 88-ci sualda soruşur ki, cismin kerosinin içərisində üzmə səbəbini əsaslandıraq. Cismin sıxlığı kerosinin sıxlığına bərabərdir. Demək ki, bunu aşağı dartan ağırlıq qüvvəsi yuxarı qaldıran Arximet qüvvəsinə bərabərdir. Bu zaman MA 0-dır və cisim maya daxilində tarazlıqda qalır. 89-cu sualda soruşur ki, cismin həcmini litrlə ifadə edək. V cisim bərabərdir, M cisim bölünsün, Rho cisim. M cisim göründüyü kimi 200 qram 0,2 kiloqramdır. Cismin sıxlığı kerosinin sıxlığına bərabərdir daxilində üzdüyü üçün. Bu da olacaq 800. Biz də bunu yazarıq. 0,2 bölünsün 0,8, 10 üstü mənfi 3. 2-ni də 8-ə bölsək, 0,25, 10 üstü mənfi 3. Biz də buna deyərik 0,25 litr. 89-cu sualda soruşur ki, cismə təsirən Arximet qüvvəsini Newton ilə ifadə edin. F Arximet bərabərdir, daxilində üzdüyü üçün MJ. Kütləsi 0,2, J10 elədi 2 newton. Və ya F Arximet bərabərdir, Rho maye və cisim J. Rho maye 800 və cismi az öncə tapdıq 0,25, 10 üstü mənfi 3, J də 10. Buradakı 1, 2, 3 ilə bu 10 üstü mənfi 3 getsə, 8 vurulsun, 0,25. Bu da eləyər neçə? 2 newton. Ya belə, ya da belə tapa bilərik.